Hamıya salamlar əziz dostlar, mən Viking Sonal, İblis oyuna davam edirik. İndi baxaq görək başımıza bir dəfə nələr gəlir, nələr olur. Həqiqətən də oyun çox çətin oyundur. Açardı, belə şeyləri tapmaq çox çətindir. Amma yenə də gedirik də. Hər nəysə, söz verdiyim kimi videonu iki yerə böldüm. Yəni başdan başlamadım oyunu. Başladıq. Getdi ye. Qalanı səsimi montajlayaraq həll eləyərəm. Həlləmişəm də daha doğrusu. Rozetkaya taxılı deyil. Hə, nədir, nədir? Buradakı şəkil yox olub. Də tərsinədir. Burada baxaq görək. Heç nə yoxdur. A, nəhayət. Şükür. Bana gör biz nə tapdıq. Allah. بسم الله. بسم الله. حسبي الله ونعم الوكيل. Babu qorxutdu bax. Ürəyim düşdü yola. Deməli burada nə edirik? Bunun üstünə çıxırıq. Gördüyünüz kimi. Şo hələ. Mən də mırıldana bilərəm. Hə. Sonra
Mən daha bətər eləyərəm. Yaxşı. İlişirsizsə, bura gəlirik və salam. Qapı açılır. Aha, gördünüz yox oldu. O kuklaları yığıb yandıracaq da. Burada uca spoiler verdim sizə. Bu bir. İki. Üç. Dört. Beşincisi anı. Ha, bir dəqiqə. Bu da beş. Getdi abratna ora. Kuklaları dilim dolaşdı. İndi bunları yandırmalıyıq. Kibriti isə baxın hardan tapmaq olar. Uzağa getməyə ehtiyac yoxdur. Polkalara baxırıq. Ya da var deyəsən. Birinci yuxarılara baxaq, buralara baxaq. Hələ getməyib bu.
Elə ki yalanın gezirik de yani. Aha. Kibriti tapdıq. Deməli yuxarıda olur. Gəldi ki. Yo. İndi onlar hamısı yanırlar. Qayıdıb baxırıq. Vəssalamı. Əslində yandırmaq da düzgündür. Birinci sirkəyə tökəsən üstünə, sonra oxunmuş su ilə zaten. Daha sonra... Hə. Çünkü kapı açıldı. Sihri batıl eledik. Qaldı açarı tapmaq. Vəsə. Və çıxıb getmək. Yaxşı, batil oldusa bu niyə keçməyib? İndi ola bilsin ki spawn olacağı açar. Sadece belənkinə boş bekarçılıqla gezirəm də.
Açarı ver de la, uzatma. Bu niye belə qalıb bax? Batıl etdiksə biz niyə gedə bilmirik bəs yaxşı? Yalandan belə tükə yaşa. Sən də yuxarı baxaq. Əgər yox çıxmasa açar, onda videosuna bir dənə baxaram, bir balaca videosuna. Hər şey düz eləmişik. Nəsə mən tapa bilmədim. Bir dəqiqə. O son açar hardadır ya? Vaxta yamanı tez gedirik. İki dəqiqə gözləyək.
dəqiqə gözləyək. Hər kəs spawn olmayıb hələ. Çünki burada da gördünüz özünüz. Videoda nə edirlərsə mən də onu eləyirəm. Dəqiqə, gözümdən nəyəsə qaçırmışam mən. Açar, buralarda gəlməli idi. Yaxşı, belə qoyaq bunu. Bəlkə hər bir versiyada fərqlidir.
Mən neçə dəfə gedəcəm yuxarı aşağı, yuxarı aşağı. Nəhayət. Daha nə qədər gözlədim mən. Nəhayətində bitirdik ki oyunu. İnşallah ki bəyənmisiniz oyunu. Mən bəyənmişəm şəxsən. Nəsə, məndən bu qədər. Sağ olun, salamat qalın, üzə yaxşı baxın. Kanala abunə olun, like atın. Ola bilsin ki bunun ikinci hissəsi də gəlsin. İnşallah ki çəkərəm. Özünüzə yaxşı baxın.